Son dəqiqə. Hadisə zamanı binada olan Azərbaycanlı ofisiant görün nələr edib. Krokus City Hall'da törədilən terror aktı zamanı Azərbaycanlı vətəndaş 100-dən çox insanı xilas edib. Belə ki, ofisiant Kamil Nəsibov zərər çəkmişləri sürüyərək təcili yardım maşınlarına çatdırıb. 80-ə yaxın insanı binanın çıxışına aparıb. O təsadüfən fənəri yandırılmış telefonu tapıb və ona zəng edən zərər çəkmiş qız alovların içərisindən sağ çıxarıb. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Kamil Nəsibovun dediyi kimi, faciə günü dostu ilə birlikdə Krokus City Hall'da yarımştat ofisiant işləyirmiş. Məlumatda deyilir, növbə 19:55 radələrində başa çatdı. Onlar bayıra çıxdılar və haray səsləri eşitdilər. Kamil və dostu qorxaraq ən yaxın binaya qaçdılar. Ancaq sonra qayıtmaq qərarına gəldilər. Kamil güllə yarası almış bir neçə nəfəri yolun kənarına sürüyüb, maşını əyləşdirib, axsayan qadını içəri salıb, konsertə gecikənlərin hamısına xəbərdarlıq edib. O binanın qapılarını sındıraraq insanlara hara qaçacaqlarını göstərib. Artıq tüstü dumanı yaylanda aşağı mərtəbədəki dəhlizlərin birində bir qrup insanı 80-ə yaxın adamı görüb və onları bayıra çıxarmağa kömək edib. İnsanları axtara-axtara qaçarkən Kamil yerdə fənarı yanılı smartfona gələn zəngə və yolu işıqlandırmaq üçün onu götürür. Telefon zəng çalır. Ekranda Kamillə adı yazılmışdı. Bir qız yüksək səslə haray çəkərək onu xilas etməyi xahiş edirdi. O qorxurdu və deyirdi ki, ətrafdakı hər şey yanır. Özü də ikinci mərtəbədəki bir yerə yıxılıb. Həmin an Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının yanında olan Kamil hər şeyi onlara izah edib və sonra onun özünə güclü tüstüdən boğulan vəziyyətdə binadan çıxarıblar. Xoşbəxtlikdən həmin qız tapılıb. Kamil daha sonra xilas edicilər vasitəsilə ona telefonunu qaytarıb.